Ara mən sizin məmləkətdə saytlarda varam. Şahit bilməyirlər mən oradayım. Ama mən varam, baxıyam, oxuyam. O millətçilər ki vardılar sizin Azərbaycanda, saytlarında varam. Sübdən akşama baxıyam bunlar ne yazıyor. Elə diline şərəfsiz filan. Şərəfsiz farz, şərəfsiz farz, şərəfsiz farz. Türklərə belə eləyib, zülm eləyib. Baba bizim gəl məmləkətimizə. O boyda nə rəhbərimiz türkdür. O boyda rəhbərimiz. Xibrəqanımızın rəisi Ayətullah Meşşini türkçüydü. İstəyəm, əsələn, bunlardan mən danışam sizə. Əsələn, İranda o fikirlər yoxdur. Bəli, bizim Təbrizimiz Burcu da əvvəlinci şəhər oldu İranda. Burcu biləyəsəndə ki, saxtumanı düzəldəyirsən, gedək gözümüzünə. Biz ona Burcu diyoruz. Göydənlərindən. Bəli. Əvvəl oldu bizim Təbrizimiz. 120 kilometrə qədər gedəksən Təbrizdə, bütün zavoddur. İndi biz ayıq düşməsin. O ki deysən, o müharibədə söz atıydılar, onlar millətçilikdən çıxıq. Azərbaycan içində də var, İranda da var, Türkiyədə də var. Əsən Türkiyənin medyaları bütün əvvəli müharibədə qiyamət soldular ki, İran Ermənistana köməkli. Türkiyəni bütün doldurdular. Əsən İranı bücür vırdılar Türkiyədə. Sonra Cənab-ı İlham Əliyev gəldi, dedi. Əsən İrana silah getməyibdir ki, Ermənistana bütün medyalar xarab oldu. İndi o boyda yalanı dedim, bu da boyda prezident sözü dedi. Sən abru nə cür düzəldəcəksən sən? O dedi ki, o yalanlar tutmaz. İranda da tutmadı da. İranda hər sistədə tutuzduralar, Azəriləri qızışdıralar, əslən Azərilər qızışmadı. Azərləri hasilədə getər meydana, Azəri döndü, dedi, bu da rəhbər, himayət eləyə Qarabağdan, müştəhidlər himayət eləyə Qarabağdan, nümayəndəqani vəli fəqi himayət eləyə Qarabağdan, ey belə 40 dənə deputat, himayət bəsə nə istəyirsən? Qərar idi ki, boğranı İran içində getirələr, amma tutmadı. Amma Azərbaycan içində, mənim çox intizarım budur, sizlər çox işləyəsiniz, Azərbaycan içində çox işləyiblər İranın ziddinə, İran əleyhinə. İran ay kömək eləyibdir Azərbaycana. Ay kömək eləyibdir ya. Bəzi şeyləri açıb deyə bilməyəm. Açsan bəzi sərsədalər olar. İran ay köməklər eləyib. Amma cəmatı çarıq durmaq çox asandı da. Çox asandı.